bilmiyorum. Sizdə var, başqasında yoxdur. Bizdə var, başqasında yoxdur. Nə bilim mən? Fikirləşməm, sən heç bunlar nə? Sizdə var, fikirləşdə bəlkə var. Bir də sual ver, sual ver. Səndə var, heç kimdə yoxdur başqa. Mənə var. Onda olsun, bizdə olmasın. Bu ola bilər, deyə bəlkə. Pul ola bilər ki, məsəlsin, onda var, bizdə yoxdur. Pulunuz yoxdur. Yəqə, tələb adamıq, nə pul? Tələbi də pul olar. Aslında bütün tələbələrdə pul olmur da. Söyədə. Yoxdur, deyə bilmək. Yox, çox sağ ol. Mənim adımdan heç kimdə yoxdur. Mənim adımdan heç kimdə yoxdur. Nədə adısın? Mehdi xan. Sonrasına dəyərdir. O buydu. O nədir ki, məndə var. Başqa belə bir xüsusiyyətiniz varmı? Belə bir... Bəlkə o qədər pulunuz var, bəlkə elə bir marka maşınınız var. Bu pulum olsaydı burada nə gəzirdim? Aparmış kimi olsun qədər. Biri zəni istəyir. Suala mı? Знаешь что? Что-то есть у тебя, но у других нету. Других нету. Ничего. Çok sağ ol. Məndə olan bir şey heç kimdə yoxdur. Məndə olan inam. Mən hər kəsə inanıram, amma hər kəs mənim kimidir. Amma mən də eləyəm. Hər kəs mənim kimidir. Məsələn, yaxşılıq eləməyə xoşlayıram, onu hər kəs bacarmır. Elədiyin sırazı kimisə başına vurur, nə biləm. Yəni, mən onu xoşlamıram. Əgər bir yetimin başına... Belə insan çoxdur da xanım, mən də eləyəm, tanışdıqlarım da var. Bir yetimin başına əl çəkirsənsə, onu deyir, bu əl verir, sağ əl verdiyin sol əl bilməməlidir. Belə bir xüsusiyyət. Nə biləm. Yəni, çox sağ ol. Onlar ki, bunu bir açıqlaması beləsən bu. Yox, hər kəsdə cavab fərqlidir. Məsələn, bizim Lənkəran tərəfində o ləvəngi heç yerdə yoxdur məsələn. Ola başqa yerdə pişirirlər də, səncə alın vur, o tarafda. Bizim tərəfdə pişirilən ləvəngiyə çatmazlar. Çox sağ olun. Var mı sizin? Var. Nədir? Mən sadəliyəm, başqaları sadəliyəm. Sadəliyəm, o qədər insan o qədər. 7 milyard insan var yer kürəsində. Onun heç olmasa 2 milyardı sadəliyəm ki, ən az. Başqa işlə bilmirəm. Çox sağ olun. Başqa sifsin. Nə anlıyor? Nə qədər pulun var cibində? Mənim cibində 10 manat. 10 manat ola bilər, deyil cibində olmasın. Ola bilər də nə? Nə bilirsən, məkə yanımda cibində var. Mən də bilirəm, bəlkə ola bilməz. Ən real variant, düşünürəm budur. Yox, 5-10 manat var, 5 sənində var. Yox, məndə yoxdur, onu bilirəm. Haa, məndə də yoxdur. Yox, Tokaş, bilməz. Sən bilərsən, bilməz. Sağ ol, sağ ol. Bilmədim. Düşünmüsən bu arada? Yox, düşünmüsən. Oldu, çox sağ ol. Bizdə var, başqasında yoxdur. Oğlanlara aiddir. Ümumiyyətlə, hər şey. Qadınlara, kişilərə. Mənimcə, ağıl ola bilər. Məsələn, papağınızla eyniyiz bu dəqiqə eyni vaxtda heç kimdə yoxdur, mən görürəm şəhərdə. O da ola bilər. Başqa heç kimdə yoxdur. Mən ağıl deyirəm, məndə ağıl var. Çox ağılsız, yoxsa necə? Yox, əkisində ağılım yoxdur. Başqasında, başqasında var, məndə yoxdur. Çox sağ ol. Nə ola bilər? Ümumiyyətlə, baxmasan özünə, düşünmüsən hər tərəfdə, o nədir ki, səndə var? Yaxşılıq ola bilər, nə deyim? Hamı pisti düşünürsən, səndən başqa. Nə? Səndən başqa hər kəs pisti ilə düşünürsən. Yox, mən siz nə ilə başa düşürsünüz ki? Dediniz ki, yaxşılıq, amma mən sual verirəm, sizdə var, başqasında yoxdur. Başqa heç kimdə yoxdur. Hə. Bilmiyorum. Çox sağ ol. Qarşıq olsun sənə.